Bakıda bir nəfər dənizə düşərək boğulub. Fövqəladə Hallar Nazirliyindən Oxaza verilən məlumata görə, böhran vəziyyətində idarə etmə mərkəzinə Səbail rayonu ərazisində bir nəfərin dənizə düşməsi barədə məlumat daxil olub. Dərhal hadisə yerinə cəlb olunan kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu və su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən suya düşən şəxsin meyiti çıxararaq aidiyyatı üzrə təhvil verilib. Ölmüş adamın şəxsiyyəti dəqiqləşdirilir.